Dedilər ki, qəti ehtiyac yoxdur. Dövlətin ehtiyacı. Vallahi dedilər ehtiyac yoxdur. Onların da ehtiyacı var. Nə göndərəcəksiniz? Peçeyi də göndərəcəksiniz. Nə bilim, nə göndərəcəksiniz? Hər şey orada yüksək səviyyədə. Hər şey var. Yəni ki, dedilər ki, əgər bir ehtiyac olsa, biz sizə xəbər edərik. Özümüzünkilər, siz öz millətimsiniz. Onda biz sizə xəbər edərik. Elə oldu ki, heç ola qədər. Amma analar evdə oturmur da. Qazanlarla yeməklər. O heç də analar qazan. Mən genel olaraq deyirəm. Ürəklərindən gəlir. Mən genel olaraq. Elə mən də onu demək istəyirəm. Elcid bəy, mən də onu demək istəyirəm, üzr istəyirəm. Yəni təminat təsisat yüksək səviyyədə var idi dövlət tərəfindən, heç nə ehtiyac yoxdur. Sadəcə olaraq bizim xalq, siz inanın, mən bunu qeyd eləməyə bilmərəm. Çünki biz hələ zabitləri idik. Bizim əskərlərdən fərqli olaraq demirəm bizə ayrı baxırlar. Bizim orada nəsə almaq imkanımız var idi ki, məsəl üçün nəsə alıb eləmək. Bizim də yenə ehtiyacımız yox idi. Siz inanın ki, qazan yeməklər göndərirdilər. Qonşular, yeməklər, nə bilim, deyirlər nə istəyirsiniz? Deyirik, qardaş, heç nə lazımdır. Meyvə qoyurdular, nə qoyurdular. Yəni bir növ ruhlandırırdılar. Bu özü ruhlandırıb ruh verirdi insana. O gün bir nəfər yazdı ki, demək ki, avtobus gəldi deyəndə o döyüş zonasında da deyir. Deyir, bir dənə qadın əlləşir ki, bir kisəni qoysun yerə qoya bilmir. Deyir ki, deyir bir nəfərə dedim ki, kömək elə də ona ki, ürəyimdən keçə bilmədi, boğazımdan keçmədi. Əf pörtətmişəm, çoxlu əskərlərə gətirmişəm. Allah da razı olsun. Və diqqətimiz ödə ekranlara yenə də şəhidlərimiz haqqında bir süjetimiz var. İzləyək onu, hörmətli tamaşaçılar. Sonra da keçid alacağıq studiyamıza. Torpaqlarımız üçün, bayrağımız üçün 37 yaşlı Cəbrayılov Sübhan baş giziri bugün xatırlayacaq. O şirin canından əlbəttə ki, bizim üçün keçib. Onu xatırlamaq hər birimizin borcudur. Gördüğünüz bu binada yaşayır Sübhan. Birazdan onun ailəsi ilə tanış olacaqsınız. Mən birinci, əlbəttə ki, şəhidimə baş əyirəm. Hər bir əskərimizin qarşısında baş əyirəm. Hər bir şəhid anasının qarşısında baş əyirəm. Sübhanın anası, gözəl Ağbirçək xanım. Mən sizə minnətdaram, belə oğul böyütmüsünüz. Çox sağ olun bala, çox sağ olun. Allah razı olsun. Çox gözəl oğul idi, vətənpərvər oğul idi bala. Məktəbi Salyan rayonu Marışlı kəndində anadan olub bu uşaq. 5 il boksa gedib, ondan sonra hərbi xidmətə. Hərbi xidmətdən sonra qalıb, imtahan verib, qalıb burada xüsusi təyinatda da yaşmada işləyib. 23 ad gün olacaq idi, ad günümü dedi, Şuşada keçirdəcəm. Hansı ayın 23? Oktyabrın 23-ü. Oktyabrın 23-də bayrağa püşülüb, tabutu gəldi anasına. Anasına şəhid anası hədiyyə elədi qızım. Allah razı olsun, Allah dövlətimizdən də razı olsun, sağ olsunlar. Bu oğlu böyüdürsən, vətənsin, torpaqsın. Onlar da öz, necə deyim sənə, öz güclərini göstərdilər, öz döyüş şücaətlərini göstərdilər də burada. O igidliyinə görə, prezidentimiz ona qol saatı hədiyyə eləmişdi. O qolunda onu həmişə gəzdirirdi. O ölkə başçısına da onun igidliyinə görə, verdiyi saata görə, onun işlərin qiymətləndirdiyinə görə ona da çox təşəkkür edirəm. Ancaq həmin saat əbədi hususdur. Sağ olsun, Ali Başkomandana təşəkkür edirəm. Qızım, qanlar yerdə qalmadı. Allaha çox şükür ki, qanlar yerdə qalmadı. Torpaqlar hamısı alındı. Allaha çox şükür. Qəhrəmanın balasını görürəm. Adın nədir? Cəbrayılov Rahim. Neçə yaşın var Rahim? 12. Sən bugün fəxr edirsən ki, sənin belə igid atan olub. Necə atı idi sənin üçün? Belə səni tənbih eləyirdimi? Necə xatırlayırsan atanı? Qayğıkeş. Sənin adın nə? Cəbrayılova Fidan. Fidan, neçənci sinifdə oxuyursan? 5-ci sinifdə oxuyuram. Atınla yadında qalan bir xatirə var. Bəli, var. Bizi bütün yerlərə aparırdı. Qayğıkeş ataydı. Nə qədər bizə hislənsə də bizi həmişə gəlib hissələndə öpürdü, bizlə barışırdı. Biz də onu öpürdük. Çox sevirdik yəni. Siz onun məşqçisi olmusunuz. Bəli, əlbəxa döyüş növlərindən, onları əlbəxadan öyrətmişik. Oğlu da gəlirdi yanıma. Çox, necə deyim, ailəcanlı bir igid idi.
biz onunla fəxr eləyirik. Düz indi onunla bərabər şəhid olan döyüş yoldaşları da var. Onların hamısı çox, necə deyim, vətənpərvər insanlar idi. Biz belə bir yiğidimizlə çox fəxr eləyirik və bu ilə də, necə deyim, Sübhanla da şəhid olan tələbələrim də var. Onlara da Allah rəhmət eləsin. Bir səhər ordumuz çalacaq mütləq böyük zəfər. İgid Sübhan sizin həyat yoldaşınız olub. Necə idi ailədə? Çox yaxşı ailə başçısı idi. Mən ondan yanı razıyam. Həmişə razı olmuşam. Həmişə fəxr eləmişik. O sağ olanda da həmişə ondan qürur duyurduq biz. İndi də fəxr eləyirik. O vətən yolunda getdi, torpaq yolunda getdi. Arzusuydu o idi. Torpaqları azad eləyib şəhid olmaq onun ən böyük arzusuydu. Həmişə də deyirdi bunu. Üstümə düşən vəzifə bundan sonra odur ki, yəni övladların onun adına layiq böyüdəcəm inşallah. Allah rəhmət eləsin. Öyüz, mən də başqaları kimi, hamı kimi bütün şəhid analarının qarşısına baş əyirəm. Və deyirəm ki, o qəhrəmanlıqdan sizə də düşür. Əlbəttə. Belə oğullar böyüdünüz. Belə oğullar. Onlar olmasaydı təbii ki, biz bugün zəfər günümüzü qeyd eləməzdik təbii ki. Onlar yazdılar bu tarixi. Ada, bilirsiniz, ən maraqlı cəhəti ondan ibarətdir ki, siz bax, elementar, bu Cahidin danışığını görürsünüz. Görünür ki, onun ailəsi onu hazırlayıb bu gün üçün. Bu ne qədər hazırdır. Və o şəhid ailələrində ki, biz gedirik, lap elə aprel döyüşlərdən bu yana. Yəni, təvəzzükardan uzaq olsa da mən bunu fəxarət hissi ilə qeyd edirəm ki, aprel döyüşlərindən bu yana biz o ailələrlə mən görüşmüşəm. Özdə dəfn günü gelirdim, həmin günü, ana ilə həmin gün, o çox böyük məsuliyyətdir və çox böyük bilirsiniz nə deməkdir. O ürəyi tapırdım da, ürəyimdə dedim ki, yox, mütləq gelib görüşürdük və mən bir şey şahidi olmuşam. And olsun Allaha, bu oğulları, valideynləri xüsusi yetişdirir. Xüsusi. Bunları elə bil, ana xüsusi yetişdirir. Torpaq üçün, vətən üçün, millət üçün. Hamısı eyni cür, çıxışları eyni, həyat hekayələri eyni və mən yenə də deyirəm, biz fəxr edirik ki, bizim analar bu 30 ildə vətəndaş, əskər, vətənini sevən, vətən uğrunda canını belə fəda etməyə bacaran oğulları yetişdirməyə bacardı. Amma bizdən fərqli o birlər bacara bilmədi. Erməni anaları bunu bacara bilmədi. Amma Azərbaycan qadınları, Azərbaycan anaları və ataları, hərdən ana deyirik, amma atanın da əziyyəti çox vaxt biz yaddan çıxardırıq. Həm ana, həm ata. Biz onlardan fərqli olaraq yeni, mübariz, qoçaq bir gənci yetişdirməyə bacardı. Amma elgisi insan özündən də asılı olmalıdır. Elə insan damarda var ha, qan, o da çox şeydir. Bax, görürsünüz oğlum, institutu oxumayıb ki, orta məktəbi qutarıb. Amma indi elə danışır ki... Torpaq haqqında baxışlarını gördünüz də, elə bir 40 yaşında kişidir. Elə 40 yaş, 50 yaşında bəzi kişilər bunun kimi heç vaxt danışır. Tamamilə doğrudur. Maşallah, maşallah. Allah onu qorusun. O peşəkar hərbiçi o. Arzun nədir? İndən sonraki həyatını necə görürsən? Cahil. Həyatımda ən böyük arzum xüsusi təyinatlı olmaq olur. Hə? Həyatımda ən böyük arzum xüsusi təyinatlı olmaq olur. Ay Allah, xüsusi təyinatlı olmaq. Allah arzu Hərbi xidmətim dövründə 2018-ci ildə yazılmışdım təyinatlı kursunda. İştirak elədim. Sadəcə bəzi problemlərim oldu deyə kursu sertifikat ala bilmədim, yəni keçə bilmədim kursu. İnşallah indən sonra ayağınız yaralan, hansı dərəcədə yara almışsan? Hər iki ayağımdan yaralanmışam. Sadəcə sağ ayağım, sol ayağımdan yüngül. Sol ayağım və həm termik zədə almışam, həm də sümük qırığı. 2-3 yerdən sümük qırığı. Müalicə hər şey yaxşıdır. Şəfqə xanım, o gün demək nasosdur. İndi oranın adı nədir? Yadımdan çıxır həmişə. O ərazidə bir demək qazinin evində oldu. Tağıyev qəsəbəsi. Demək, oğlan vuruşub, qazi ayağından, gözündən yaralanıb. Deyir, qapı, indi belə oldu da, mən belə getdim, Şəfqə xanım. Hə, inşallah indi yenə gedərik. Demək, yox, siz deyən oğlan deyil, iki ayağını iki özünü itirən oğlan deyil. O Nərmanov rayonunda yaşayır.
İnşallah ora gedəndə mütləq onun ailəsi bizə zəng elədi, mənə dedi ki, Elgiz müəllim, hələlik saxlayaq, bir balaca özünü də xoş hiss eləyir o. İnşallah, 2-3 gün dedi bizə vaxt verin, dedim mənim gözüm üstə. Onu inşallah siz də gedəcək. Oğlan 2 gözünü itirib, 2 ayağında. Bu Tağıyev qəsəbəsində olan oğlan durub ayağa deyir ki, mənim avtomatımı gətirin. Qapıdan çıxır. Mən birinci başa düşmədim də. Görsən avtomatımı gətirin, elə bilir yenə də müharibədir. Biz də onun döyüş yoldaşlarıyıq, avtomatımı gətirin, gətirin. Hanı deyir, Muradov, haradasan sən, Muradov? Dəhşət idi o səhnələr. İndi deyərdi ki, məni apar parka, deyərdi ki, mən düzdür, insan axı keçmişdə nə qədər xatirələri var, yaşadıqları var. Tək elə müharibə ilə o adamın həyatı məhdudlaşmır ki. Bu adamın məktəb illəri olub, orta məktəblər. Onların heç birinin adını demir. Fikir verin. Hətta o vəziyyətdə belə deyir, ancaq ora, Muradov, gəlirəm. Nə oldu? Uşaqlar belə, and olsun Allah, inansan şok oldu. Bunu görə deyirəm ki, bunların hamısını var. Elə sizlə getdiyimiz ailə, oğlan. Adam Ukraynada hüquq fakültəsində oxuyur. Hüquq fakültəsində. Bacısı da, desən, Tibb Universitetində oxuyurdu. Bacı qardaş gəldilər Bakıya. Bunlar gələn kimi müharibə başladı. Bu qadın çıxıb gedərdi də, orada oxuyur, özü təhsili var, sənədi var. Getmədi. Dedi, yox. Vətəni olan borcum. Mən gedim vətəni olan borcumu mən yerinə getirməliyim. Nə institut, nə bir şey. İnstitut qoy, müharibə qutarsın, inşallah gedərəm. O mənim Instagram səhifədə paylaşmışam oğlanı. Cəmaat hansı cür şərhlər yazır ona. Və insanlar istəyir ürəyini versin ona. Bax, belə bizim oğullarımız var. Getdi, vuruşdu, ayağı, ondan sonra bir gözünü itirdi, başının yarısı yoxdur. Deyir, yenə də sağalan kimi, əgər belə bir vəziyyət yaransa, deyir, mən öndəyəm. Bax, bu da Azərbaycan oğulları. Çox xahiş edirəm. Bax, müharibə veteranı qadınlarının sosial yardım ictimai birliyi olaraq, biz sizin getdiyiniz bu yerlərə, biz də sizinlə bir ictimai təşkilat olaraq, müharibə görmüş insanlar olaraq İştirak eləmək istəyirik. Təbii, xahiş edirik. Mənim gözüm üstə. Böyük məhəbbətlə, böyük nətər deyərlər, sevgi ilə, hörmətlə, izzətlə. Hələ sizin bir ana kimi orada elə gedib onların əlindən tutmanız, onlar üçün böyük bir işdir. Onların ailələri üçün nə qədər sevinirlər. İnanırsınız, onlar ki, bizi görürlər, bilirsiniz nə qədər sevinirlər. O hesab, o artıq bilir ki, bu tək deyil. Dayağı var. Dayağı var, buna maraqlanan var, xalq maraqlanan. Elə gözəl sözlər deyirik ki, biz onlar. Özə çatdıra bilmirik. Zöhrab bir deyir, Şəfqə xanım oradan deyir, mən buradan deyirəm, digər ekspertlərimiz belə qəşəng çıxışlar eləyirik orada. Onlar da çox razı qalırlar bizdən. İnşallah yenə də bizim görüşlərimiz olacaq. Bu Cahid də ki, sən bizi yaxşı mənada çox tərcümləndirdin, maşallah, halal olsun sənə. Halal olsun sənə, çox sevindik ki, sağ-salamat qayıdıb gəlmişsən. Və nə qədər vaxtda sən sağalarsan, yəni tam olaraq, təxmini həkimlər nə deyil? Ən azı 6 ay çəkəcək. İnşallah. Allah qorusun hamınızı, 20-21. Qəşəng vətənpərvərlik veriş apara bilər. Mən elə onu görürəm. Televiziyada işləmək istəyərsən. Yox, onun arzusu var. O gedəcək xüsusi təyinatlara. Xüsusi təyinatlara getmək istəyir. O insan artıq amma qarşısına çalışsın, məqsəd ali qoyur. təhsil alsın, mütləq. Orada alacaq da, oxuyacaq. Orada oxuyacaq, inşallah təhsilini də alacaq, gözəl, yüksək səviyyədə. Birazdan sonra toy da eləyəcək, evlənəcək. Elgiz bəy də bizi yığacaq. Yaman güldü. Elgiz bəy də bizi yığacaq, toya gələcəyik, inşallah. Yox, toy ad çəkilən kimi yaman belə ləzzət elər sənə. Yaman güldü. Var beləsin. İndən sonra çox olacaq. Qızların ürəyə gedir. Mən görürəm, sosiallaşım. Özləri deyirlər, gəl evlənək. Oğlanın biri yazıq Laçından idi oğlan. Deyir, qız deyir ki, bala bu boyda Qarabağa getdiniz, aldınız, məni alan olmadı. Oğlan da dedi ki, bax, mən gəlib səni alacam, yazıq uşağa qismət olmadı, o da şəhid oldu. Elə pis oldum, baxdım onun görüntülərdə. Mən sizə deyim ki, qızlar, belə qəhrəman oğullar ki, vuruşan oğullara çox belə gözəl münasibət bəsləyirlər, çox sevirlər onları. İndi sən bu verilişdən sonra gör nə qədər sənə elçi düşdü, nətər deyərlər, səni sevənlər olacaq. Vallahi. Allah qorusun, Allah qorusun. Mən nəyinsə qarşılığında o döyüşə getməmişəm ki, sadəcə analarımızı, bacılarımızı, körpələrimizin gələcəyini fikirləşib getmişik sadəcə. Sən özün də körpəsən, orada, səni qorusun. Yəni, tək döyüşçülərin belə ruh hissərinə döyüşməyinə analarımızın, müəllimlərimizin,
böyüklərimizin sayəsində biz gedib orada döyüş. Sadəcə biz onlara baxmışıq, onlardan ibrət götürmüşük. Onlardan dərs götürmüşük. Neçə uşaqsınız siz? Bir bacı, bir qardaşıq. Yeganə oğul uşaq. Həqiqətən də Atam adam baxanda 2017-ci ildə atam 2017-ci ildə rəhmətə getmişdi. Mən hərbi Atası xidmət rəhmətə gedib 2010-cu ildə. Niyə? Xəstəlikdən 5 il ağır xəstəlik oldu. 5 ağır xəstəliyi var. Can. 5 il xəstə Allah yatdı. rəhmət eləsin. Mən hərbi xidmətdə olanda Demək ki, ana yetişdirdi də səni belə vətənpərvər. deyirəm ki, belə Allah can baxanda sağlığı deyir versin. ki, elə balamız da elə köpədir də. Baxırsan deyirsən uşaqdır da, amma sən bunu bu uşağın gözümüzün qabağında böyüyən uşaqları bir qəhrəmanlığına, bir tarix yazmasına bax. Deməli bir şey deyim də bir müdaxilə eləyim. İndi qardaşımızı mən zabit olaraq şahid olmuşam, ona görə deyirəm. Cüssəcan çox cüssəli deyil də, belə baxanda yəni. Amma onun canında bilirsiniz nələr var. Onların canında bilirsiniz nələr var. Siz inanın. Sən onları deyirsən də bizim canımızda nələr var. Siz özünüz niyə ayırırsınız ki? Yox, yəni mən sakit danışdığım tərzindən deyirəm ki, sakit danışır. Siz inanın ki, bunlar bizim o uşaqlar hücuma gedəndə ildırım kimi gedirlər. Qışqıra bir toya gedirlər. Sözün həqiqi mənasında. Yəni biz hücuma hazırlaşanda avtomat ilə şey eləyirlər ki, təmizləyirlər tez-tez ki, komandir nə vaxt olacaq? Nə vaxt gedəcək? Yəni bu şəkildə. Yəni onu görürəm ki, bunlar döyüş meydanında, bu qardaşlarımız döyüş meydanında sözün həqiqi mənasında şücaət göstərdilər. Maşallah. Şücaət ha, belə bildiyimiz şücaət, belə ermən üstünə işıqırdılar. Şərəfli tarix yazılır. Hə, tarix yazılır. bir şey əlavə eləmək istəyirəm. Orada şahid olduq. Minalanmış sahə deyirəm bir şey, yəni minalanmış sahə, mina tarlası da belə deyək. Sahə hər tərəf mina ilə doludur. Orada bizdə məsələn istehkamçı, mina təmizləyən istehkamçılar yox idi, gəlməmişlər, hələ onlar gəlirdi, yoldaydılar. Əsgərlər dedi ki, istehkamçının nə edirik gözləyib? Yəni, özümüz tramvay qabağa. Qabağa, yəni minalanmış sahənin içinə girir. Birbaşa minalanmış sahənin içinə giririk ki, yəni gözləmək olmaz, getməliyik qabağa irəli, ancaq irəli. Bu ölümün gözünün içinə baxıb getməkdir. Başqa söhbət olmaz. Əlbəttə, maşallah. Necə qarşıladılar səni? Sən mənim qonşular, qohumlar. Hamı yaxşı qarşıladı, hamısı, hər kəs sağ olsun. Tək tanımadığım, yəni belə deyək də, qonşular, hamı var idi, hamı. Sağ olsunlar, Allah hamısına razı olsun. Yəni düşünməmişdim belə qarşılanacağımı. Sağ olsunlar. Vallahi biz bilməmişik. Bilsəydik biz gəlib biz də orada qarşılayardıq. Yaxın tut mikrofonu. Mikrofon yaxın tut zəhmət olmasa. Deyirəm cəmiyyəti qadın formalaşdırır. Eşq olsun. Atasız böyüdüb amma oğul böyüdü. Amma məsələ ondadır ki, atası 2017-ci ildə rəhmətə gedib. O qədər də böyük keçmiş deyil. Neçə yaşın olub sənin? Hərbi xidmətdəydim. 5 ay əsgər idim. Hərbi xidmətdə olanda mənim atam da Qarabağ döyüşçüsü olub, əmim də 2 qardaşısıdır. Allah rəhmət eləsin. Əmim hərbi xidməti dövründə gedib, amma atam könüllü olaraq getmişdi. 2 qardaş, ikisi bir yerdə döyüşmək üçün. Bu Müğənni xatun bizə gəlir, bizə deyir, mənim qohumumdur, düz deyir, qohumsuz siz. Tanışdım. Tanışsınız, hə, o da salam deyir səni. Bəs onun prodüser deyəsən qohumdur. Pənah Eldar. Neydi sənin Pənah? Bizdə işdir də Pənah. Bir oğlu sayılır. Doğmacı bibin oğludur Pənah. Yox, doğma deyil. Hər halda, hə, Pənah olan hörmətim artdı. Valla, sözün düzü mənim zəhləmi gedir ondan. Doğrudan. Ürəkdir, bilirsiniz nə yaxşı oğlandır. Ona görə bu elgiz, çox yaxşı oğlandır. Çox. Adam inanır ki, həqiqətən çox belədir. insan adamdır, çox yaxşı oğlandır. Gözəl insandır. Ay Allah, yenə qazilərimiz gəlir. Onda gəlin belə danışaq. Biz yox, siz əyləşin. Biz duraq pərvan, gəlin. Gəlin, əyləşin, gəlin. Ay, xoş gəlmişsiniz, safa gətirmişsiniz. İnşallah bir gün evdə də mən istəyirəm ki, bir qrupunu evdə mən bunlar qarşı, evimə çağırım bunları, bir qrupunu. Gəlin, əyləşin. İnansız nə qədər fəxr eləyərəm. Çox sevinərəm də, yəni dəvətimi qəbul edib gəlsəniz bizə. Vallahi Allah qorusun sizi. Mikrofonu zəhmət olmasa verək, sizi də tanıyaq. İnşallah. Buyurun. Allah hər kəs salamlayıram. Mürşidov Həsən Qəhrəmanoğlu, 2-ci təvəllüd. Mişlərin hərbi komissarlıqdan çağırmışdım. 2000-ci neçə yaş olur demək? 2000-ci ildən 21, hə.
Cahitlə yaşıddır, eyni yaşdadılar. Hardan adam olmuşsan? İmişli rayon. İmişli rayonunda. Lap yaxşı. Neçə uşaqsınız? Bir balaca bacım var, mənim 3 yaş balaca. Ay Allah, o da tək ailənin tək uşağıdır. Maşallah, maşallah, maşallah. Şükür, şükür, şükür. Anasına buradan, ananızın adı nədir? Nəzakət. Nəzakət xanım. Atanın adı nədir? Qəhrəman. Qəhrəman bəy, Nəzakət xanım, buradan sizə deyirik, gözünüz aydın olsun, şükürlər olsun. Elə Cahidi də anasına buradan deyirik ki, gözünüz aydın olsun. Balalarımız gəlibdir. İndi bir balacıq çox yaranıblar, düzdür. Amma hər halda inşallah bir qısa bir müddətdən sonra onlar öz sağlamlıqlarını əldə eləyəcəklər və bizim cəmiyyət üçün, xalqımız üçün, millətimiz üçün gözəl vətəndaşlar olacaqlar bunlar. Müəllim, sizi də salamlayırıq. Daha sizdən soruşmam neçənci ildən. Mən də sizləri salamlayıram. Aydındır. Mən sizə baş sağlığı verirəm, qardaşı şəhid olub. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Onu demək, qardaşı da vuruşub. Bax, görsən ailələri necə yetişdirib, anaları. Allah, sağdananız. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Siz demək, 2-ci Qarabağ müharibəsində oldunuz. 1-ci Qarabağ müharibəsində yaralanmışam. Amma 2-ci Qarabağ müharibəsində iştirak eləmişəm indiki müharibədə. İştirak elədiniz. Hansı rayonda? Mənim özüm Laçın rayonu Kuçu kəndindənəm. Qubadlı Laçının kəndlərində, 5 kəndində. Bəli. Həmin yerlərdə iştirak eləmişəm. Çox gözəl. Heyfinizi aldınız da, belə deyək. Şükürlər olsun ki, bugün bizə qismət oldu. Mən bilirəm nələr eləyiblər. Heyflərini alıblar. Onların ruhu şad olsun. 90-cı ildə bayaq Daşaltı əməliyyatın adını çəkdik. Çox əməliyyatlar. Orada dünyasını dəyişən insanlar, Xocalı sakinləri, Xocalının sakinləri, orada dünyasını dəyişən analar, bacılar, o balaca körpə uşaqlar, ağsaqqal kişilər, ağbirçə analar, onlar nə faciəli şəkildə ermənilər öldürdülər onları. Hamısının ruhu şad olsun. Hamısının ruhu şad olsun ki, sonda, yəni ki, düşmən dizini qoydu yerə və indi o torpaqlar bizdədir. İndi vətəndaşlarımız inşallah yavaş-yavaş qayıdacaqlar öz yerlərinə, yaşayacaqlar. Biz də burada yaşayan adamlar qonaq gedəcəyik yola. Bilmirəm, siz gedəcəksiniz Elza xanım, yoxsa burada qalacaqsınız? Yox, mən gedəcəm. Orada? Mən müvəqqəti burada yaşayırdım. Hələ? O qədər işimiz var orada, hələ. O qədər işimiz var. Orada mədəniyyət şöbələr olacaq, inşallah. Musul məktəblər olacaq, inşallah. Hamısının əlimizdən nə gəlirsə, onu eləməyə çalışacağıq. Bir də həmişə Qarabağ toyları həmişə tarixən çox belə təmtəraqlı keçib. Bəli. Film var, Monsieur Jordan. Orada elə toy olmur, nişan mərasimi olur. O nişan olur, otururlar, xaricdən də gəlir adam. Görürsünüz necə elə nişan mərasimi necə möhtəşəm keçib. Bəylər otururlar qəşəng orada. Sonra kənd toylarını göstərirdilər. Hansı filmdə? Qarabağda. Orada çox gözəl, rəngarəng, gözəl, maraqlı inşallah. Elgiz bəy, icazə verirsiniz mən bir müraciət eləmək istəyirəm. Buyurun, kimə? Mən müraciət eləmək istəyirəm ki, mən özüm Ağcabədidənəm, Bakı şəhərində yaşayıram. Amma mən Xankəndində yaşamaq istəyirəm. Dövlətimdən xahiş eləyirəm, mənə şərait yaratsın, təşkilatımız da orada fəaliyyət göstərsin. Çox gözəl. Ekibimizlə gedək Xankəndində yaşayaq. Nə gözəl. Allah arzunuza çatdırsın. Bu da böyük problem deyil. İnşallah gedərsiniz də, yaşayarsınız da orada. Şəfqət xanım da aparırdı ora. Sevə-sevə. Hər yanını gəzdirərsən. Mənim gözüm mən görməmişəm. Elə oradan başlayarıq. Başlayacaq birinci Xankəndindən. Sonra oradan keçəcək Şuşaya. Şuşadan keçəcək Laçına. Laçınımda ən böyük arzum mən hamısını istəyirəm, hamısından ötürü ürəyim gedir, ölürəm. Amma bilmirəm nə məsələdir, bilmirəm, o mənim özümün aslı deyil. Bir su qovuşandan ötürü ürəyim gedir, çox xoşum gəlir orada. Kəlbəcəri istəyirəm, dəhşət, bir də Laçını. Bilmirəm, hamı Şuşa deyir, düz deyir, Şuşanı da istəyirəm. Gedib daşını öpəcəm, amma nə bilim, özümü bilmirəm niyə görə bu belədir, Laçın, Kəlbəcər, bir də su qovşan. Söz vermirsən mənə? Mən böyük məmnuniyyətlə. Adam zövq adamı, doğrular dünyanın ən gözəl yeri. Doğrudan. Bəlkə də ondan irəli gəlir. Qarabağlılar getsin, yerləşsin öz evlərinə, işlərinə. Ha vaxt gəlsəniz, gözümün üstə yeriniz var. O evlərdə sizin həmişə yeriniz var. Kim gəlsə, gözümün üstə yeri var. Bizim tərəf bu tərəfdə, bu tərəf. Ağdamda hazırlaşırlar onlar. Yarısı Ağdamdadır, yarısı Mərzilidədir. Mərzililər evləri var, bağları var, nə boyda. Allah, nələr danışırlar, məhətdən qalıram. 1 ton üzüm yığıblar. 1 ton. Ərik,
gilas, ondan sonra tut bəhməzi. Hər şeydə bu insanların bağında hər şey olub, hər şey. Bizdə, bizim kəndimizdə, bizim həyətimizdə 3 dənə həyətimiz var. O tut bəhməzi deyirsiniz. Meyvə, hər şeydə həmin meyvələr yox idi. Yəni, qismət olsun, gedərsiz, görərsiz. O yerlərin meyvəsinin dadı, otunun dadı, suyunun dadı heç yerdə yox. Onu hamı deyir. Heç təbiətimizdən suyu. Biz ekoloji baxımda təmizdə. O yerlər işğal olunandan bəri bizim ağzımızın kəhli, otu, dadı itib. Bilirsən, mən sizə deyim. Bax, şəhərlər var da, Kəkilotu harada tutaq ki, Gəncə ətrafında. Gəncə böyük şəhərdir, zavodlar, nə bilim mən, nə üstü, ekologiya, maşınlar, o hamısı təsir göstərir. Amma məsələn, Zəngilan bomboşdur. Orada zavod yox idi, fabrik yox, heç bir. Bəs görün, oradakı bitkilər nə qədər ekoloji baxımdan təmiz, nə əkilsə, nə becərilsə, dünyada analogu olmayan meyvələr olacaq, tərəvəzlər olacaq. Bitki nöqteyi nəzərdən Laçın. Laçında çox gözəl şəfalı bitkilər var. Çox. Respublikanın ən göz, necə deyərlər, bitki növlərindən ən çoxu təbabətdə Laçındadır. Qız bulağı deyilən bir çox gözəl yeri bitkilər var. Bizim deyəsən Xarı Bülbül haqqında bir sujetimiz olmalıydı. Olsun. Mən belə hesab edirəm ki, kifayət qədər danışdıq biz Xarı Bülbüldən. Bu bizim simvolumuza çevrildi, Qarabağın simvoluna çevrildi. Doğrudan da unikal. Elgiz bəy, təşkilatımızın bir Xarı Bülbül ədəbi məclisi var. Çox gözəl. Və yenə də istəyirəm şəhid balamızı yad eləyək. Bir şəhidimiz haqqında sujetimiz var. Allah rəhmət eləsin. 36 yaşlı şəhidimiz Camalı xatırlayacaq. Camal, bax, bu mənzildə yaşayıb. Siz igid şəhidimiz Camalın həyat yoldaşısınız. Bilirəm, çox çətindir əslində bir həyat yoldaşını itirmək. Bəli, çox çətindir, çox ağrılıdır, insan öyrəşdiyi. Və qürurdur. Həm əlbəttə ki, qürurdur. Biz onunla qürur duyuruq. Yəni 11 ildir biz ailə həyatında o bizi həm hər şeyi hazırlamışdı. Biz ona fəxr eləyirik. Mən fəxr edirəm ki, yoldaşım həm aprel döyüşlərində, həm vətən müharibəsində iştirak eləyib, Azərbaycanın tarixinə düşüb. Övladları ondan həmişə, bütün millətimiz həmişə fəxr eləyəcək. Yəni bizə gedəndə də demişdi ki, başınızı uca eləməyə gedirəm. O bizim başımızda həmişəlik uca eləyib getdi. Övladlarına gözəl ata olub. Yəni əsas millətin çox sevirdi, dövlətin, vətənin çox sevirdi. O bizə gedəndə dedi ki, sizi dövlətimə, millətimə əmanət eləyirəm, gedirəm. Və mən bilirəm ki, yəni onun yeri cənnətdir, o bizi üçün əlbəttə ruhu şaddır. Bildiyim qədəri Fatimə xanım, inşallah bir evladda gözləyirsiniz, dünyaya gələcək. Oğlan da qız, inşallah Camalın torpağında yaşasın, düşərli evlad olsun, ayağı düşərli olsun. Bəli, çox sağ olun. Sən bir igid qəhrəmanın evladısan. Hə? Bəli. Necə at idi? Çox yaxşı adam idi. Son gün o çantasını yığanda xatırlı, onun yanındaydıq, baxırdıq, lat oynamışdıq o vaxt. O son gündən sonra bizim xəbərimiz yox idi müharibəyə gedəndə, elə sonradan bizə dedilər. Mən onunla həmişə fəxr eləyəcəm. Həmişə o ancaq həm mənim qəlbimdə deyil, hamının qəlbində olacaq. Atam yaxşı adam idi, onu çox istəyirəm, onunla çox qürur duyuram. Atan sənə deyirdi, böyüyəndə nə olacaqsan, Əsbət? Mən ona hər zaman diş həkimi olmaq deyəndə, o mənə deyirdi, hə, sən diş həkimi ol. Mən əminəm ki, sən onun arzusunu yerinə yetirəcəksən. Bəli, yerinə yetirəcəm. O vətənini sevdi, vətənini sevdi. Biz fəxr edirik ki, igid qəhrəmanın övladlarıyıq. Allah rəhmət eləsin, ruhu şad olsun. İki balası əmanətdir bizə, xalqımıza. Ayol,